Siz hiç geceler semanı dinlediniz Allah'ım mi? Allah'ım yardım et. Ya Rabbim yardım et Allah'ım. Allah'ım yardım et. Muharebeden uzak Gəncədə uşaqlar her gece semanı Allah'ım dinledi. Yardım et. 2020-ci ilin 11 və 17 oktyabrında gece saatlerinde Ermənistan qədim Azərbaycan şəhərini ballistik raket zərbələrinə məruz qoydu. Ertəsi gün məktəbli Nigarın 15 yaşının tortu kəsiləcəkdi. Ömrü yarıda kəsildi tifilin. Qismət olmadı. Allah nənət eləsin bu ermənilər. Bir anda şəkil oldu insanlar. Bir anda xatirəyə çevrildilər. Körpələr atalarının qucağına sığınıb son mənzilə yollandı. Cəmi 10 gün sonra Böyük Nizaminin vəsf etdiyi güllü çiçəkli Bərdədə də güllələr açıldı. Kasetli smerç mərmilərinə tuş gəldi Bərdə. Sanki Xocalı təkrar qətlə getirildi. Onlar o patinkalarının, ayaqqabılarının altından o torpağı ki mənə gedirdilər. Bu istəyiniz Qarabağ torpağı da ye. Eşit bizi düşmən. Zaman artıq o zaman deyil. Bu məmləkətdə ölümün gözünün içinə gülən oğullar böyüyür. O oğullar Qarabağın qara daşını belə kimsəyə güzəştə getməz. Bu yurdun igidləri günəşə boy verən ər günəşi fərd ediblər. Mən gələn atada ata oğulları ilə birgə düşmənə qarşı vuruşub. Alınmaz qala olan Şuşaya bayraq sancıblar. Bəli, ən şanlı əskər bizim əskər. Ən məğrur ordu bizim ordu. Ən güclü komandan bizim komandandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.